Azərbaycan Xalq Cümhuriyyətinin və Azərbaycan Respublikasının dövlət himni ilə 31 yanvar Azərbaycan Xalq Cümhuriyyətinin banisi, milli liderimiz Məhəmməd Əmin Rəsulzadənin doğum gününə həsr edilən və doğum gününə təsadüf edən eyni zamanda sağlığında heykəlləşən layihəsinin şu qonağı Azərbaba Əzimovun adına düzənlədiyimiz bu günkü tədbiri Azərbaycan Respublikası və Azərbaycan Xalq Cümhuriyyətinin himni ilə başlayır. Azərbaycan, Azərbaycan, ey qəhrəman övladın şanlı vətənin, səndən ötürü can verməyə cümlə hazırız, səndən ötürü qan dökməyə cümlə qadiriz, üç rəngli bayrağınla məsul yaşa, üç rəngli bayrağınla məsul yaşa. Millərlə can qurban oldu, sinən hərbə meydan oldu, hüququndan keçən əskər hərə bir qəhrəman oldu. Sən olasan Gülistan, sənə hər an can qurban, sənə min bir məhəbbət, sinəmdə tutmuş məkan, namusunu hiss etməyə, bayrağını yüksəltməyə. 1925-ci ildə İstanbulda çap olunan İstiqlal Məfkurəsi və Gəncliyi əsərində milli liderimiz yazırdı. Rusiya idarəsindəki müsəlmanlara Türk adını dedirtmək qazanılmış davadır. Ayrıca Azərbaycan adı da qazanılmışdır. Bugün yanvarın 31-i bizə həm millət olaraq adımızı, həm dövlət olaraq Azərbaycanımızı qazandırmış Məhəmməd Əmin Rəsulzadənin 134-cü il dönümüdür və təsadüfi deyil ki, biz də həmin istiqlal ənənəsinin davamı olan və həmin istiqlal ənənəsini bugünə qədər, yəni 1991-ci ilin oktyabr 18-dən itibarən öz çinlərində daşıyan çox ləyaqətli ziyalımız, ictimai siyasi xadimimiz Hacıbaba Əzimova, Hacıbaba müəllimə, hörmətli professorumuza bugünkü gündə, yəni ölməz liderimizin doğum günündə sağlığında ikənləşənlər layihə çərçivəsində bir tədbir düzənləməyimiz də bəlkə də tarixin bir qanuna uyğunluğudur. Biz hər zaman demokratik cümhuriyyət dəyərlərindən danışarkən ilk öncə yadımıza düşən ən mühüm çıxışlarından biri də elə 1991-ci ilin 18 oktyabrını müjdələyən bir çıxış idi. Mən istəyərdim ki, Hacıbaba müəllimə söz verməzdən öncə və təbii ki, Borçalı Cəmiyyətinin sədri hörmətli Zəlimxan bəyə söz verməzdən öncə ölməz liderimizin bizə 1991-ci ilin 18 oktyabrına Azərbaycan Respublikasının konstitusiya, müstəqiliyi haqqında konstitusiya aktından öncə 1953-cü ildə Cumhuriyyətimizin 35 illiyində o məşhur müraciətindən bir parçanı burada eşidək və tədbirimizi beləcə davam etdirək. Məsizdir ki, bir gün həqiqət parıldayacaq, azadlıq əsasını, Birləşmiş Millətlər prinsipini və insan haqlarını tutan tərəf qalıb gələcəkdir. Bu qalibiyyət günəşi, qızıl istiqlal zülmü altında inləyən əziz vətənimizdə 1918-28 Mayıs günü yenidən doğacaqdır. Buna dəfiyyən şübhə etməyiniz vətəndaşlar. Üç rəngli istiqlal bayrağını döşlərində gezdirən buradakı vətən ailəsi bizlərdən, orada hər cürə qorxu və təcrid altında qəlbləri istiqlal eşqi ilə sırtınan azadlıq ailəsi sizlərə candan selamlar göndərir. 28 Mayıs İstiqlal qurbanlarının əziz ruhları huzurunda hürmətlə əgilir və hər iki tərəfi birləşdirən milli böyük həsrəti şairin beyti ilə dilə getirirəm. Sən bizimsən, bizimsən, qurduqca bədəndə can, yaşa, yaşa, çox yaşa, ey şanlı Azərbaycan! Bu çıxışdan tam 38 il sonra bir daha Süreyli bayrağımız Azərbaycan parlamentinin üzərinə qalxdı. Şübhəsiz Azərbaycan Respublikasının Süreyli bayrağı ondan bir müddət öncə rəsm bayrağı kimi tanınmışdı, amma Azərbaycan öz müstəqillik aktını məhz ondan 38 il sonra oktyabr 18-də qəbul etdi. Bugün bu salonda da həmin o
aktı imzalayanlardan, bu aktın müəlliflərindən, bu aktın yani Azərbaycanın müstəqilliyinə, yenidən müstəqilliyə qovuşmasında əmək olan insanlar var. Bu insanların hər birini salamlayırıq. Bu insanların timsalında bugün hörmətli Hacıova müəllim, mənə elə gəlir ki, həmin dönəmin ən asaqqa millət vəkili olub və həmin komissiyanın rəhbəri olub. Hacıova müəllimə Məhəmməd Əmin Rəsulzadənin doğum günündə tədbir düzənləmək, bir daha təkrar edirəm ki, bəlkə də bir qanun uyğunluqdur, o istiqlal ənənəsinin layiqli davamçısı kimi. Hacıova müəllim haqqında və bugünkü tədbirin ilk sözü ilə bağlı Borçlar Cəmiyyətinin sədri Zəlifxan bəy Məmmədliyə söz vermək istəyərim. Çox dəyərli xanımlar, bəylər, hamınız xoş gəlibsiniz. Təbii ki, biz qəribən 30 il bundan qabaq meydanlara gələndə cavan tutulub uşaqlar istiqlal qışqıra-qışqıra bir meydandaydıq, bir səngərdəydik, eyni amallar uğrunda mübarizə aparırdıq. Sevirdik bir-birimizi, yardımlaşırdıq, himayə edirdik, təəssübkeş olurdu. Bir-birimizin ayağımızı basmırdıq, meydanlara yığılıb bir odununu gətirirdi, biri suyunu gətirirdi, biri yeməyini gətirirdi, biri lazım gələndə silahını gətirirdi. Yəni, o proseslər baş verir. Onda millət idik və o dönəmin insanlarını, qəhrəmanlarını bir səsini burada görməkdən çox qürurluyam. Borçalı cəmiyyəti cəmiyyətin bir hissəsi, bir hücrəsi, bir qeyri-hökumət təşkilatıdır. Biz zaman-zaman da deyirik ki, bu bir hərəkatdır. Ona görə ki, bizim Azərbaycandan kənarda soydaşlarımızın kompakt yaşadığı tək bir ölkə iddialı ola bilər və sahiblənə bilər, itirməyə bilərik, saxlaya bilərik, düşüncələri var. Biz çevrəmizdə olan türk oylaqları zaman-zaman məsuliyyətsizliyimiz və digər səbəblərdən başqa ailələrdədir, işğal olunub, sürgün olunublar. Amma Borçalını saxlama hərəkatıdır, Borçalını yaşatma hərəkatıdır, Borçalını var olma hərəkatıdır, Borçalı cəmiyyət. Biz həm də bizi bəzən ittiham edirlər ki, məsələ deyək ki, Lənkəranın Borçalı'nın dəxli var, Təbrizin Borçalı'nın dəxli var. Və hətta Telman Əliyev kimi nəhəng bir kişi Borçalı Cəmiyyətində idarə heyətinin yüzü, niyə yüzü olsun, Füzuliləndir, bir başqası Şəkiləndir, bir başqası. Amma biz də, yəni təbii ki, haqlı olaraq Borçalı Azərbaycanın deyirik, sonra da biraz böyüdürük Türk dünyasındır, sonra da biraz böyüdürük insanlıq faktoru ilə bəşəriyyətindir və bunu hər kəs sahiblənməlidir. Milli qüruru olan insanın hər biri bilməli ki, orada Borçalının yox olması, həm Azərbaycan dövlətinin gələcək sarsılması demək ola bilər. Və biz Hacıova müəllimdən təbii ki, bir mübarizə yolu keçdik. Zaman-zaman ayrı-ayrı bloklarda, hərəkatlarda, işçi qruplarda olduq. Şəxsini özümü söyləyirəm, mən partiyanın təmsilçisiyəm. Və Hacıova müəllimin həm şəxsiyyəti haqqında, həm onun siyasi, ideoloji düşüncəsi haqqında, həm onun təfəkkürü haqqında, yetkinliyi haqqında, aydınlığı haqqında kifayət qədər söz demək haqqım var. Amma Hacıova müəllimdən bir uzun zamanı görüşmürük. Bəlkə də biləməyəm, illərdir görüşmürük. Təsadüfən olur ki, bir məclisdə salam mələk edib keçmişik. Biz düşündük, yəni bu günü hər hansı bir formada partiyalarımız, hərəkətlərimiz ziyarət edəcəklər, keçirəcəklər, ənənəvi formalar var. Yəni kabinetdə toplantılar olacaq, hər halda Cümhuriyyətin yüzilliyidir, əlahiyyətlər bir tarixdir. Biz də fikirləşdik, qatqımız fərqli bir forma, biraz da bəlkə də diqqət cəlb eləmək üçün deyil, amma eyni zamanda fərqli bir forma ilə yanaşaq. Hər halda bir xeyli hadisələrə münasibətdə fərqli yanaşmanın tərəfdariyəm özüm. Dəyişilməlidir, biraz yerilənməlidir, fərqli taktikalar, planlar işlənməlidir. Onda bizim bir il bundan qabaq düşündük. Yəni insanlarımız var ki, yorulmayıb, yəni düz gəlir hərəkatda, milli davada və yaxud da bir aydın olaraq, bir qələm əhli olaraq, bir yazıçı olaraq, bir şair olaraq, bir akademik olaraq, amma bu şəxsiyyət olaraq gəlir. Təmənna ummur, nə qışqırmır, mənə verin, demir, heç nə eləmir, yolunu gedir. Onda bu ideya yarandı ki, məsələ o birinci dəfə o ideyanın yaranması bizim çox hörmətli Abbas Abdullah, Oqtay Rıza, bir nəfər də aqsaqqallarımızdan Hacan müəllim, Şəhidlər Xiyabanını ziyarət edirik. Bir də məsələ Abbas bəylə Oqtay Rıza'nın yaşı 80-in üstündədir. Fikirləşdim ki, bunlar heç nə tamamda güdmür, onu ver, bunu ver, ev ver, filan ver. Bunlara, o ideya orada doğub, Şəhidlər Xiyabanının üstündə doğub ki,
Belə bir ideya var, siz axı qiymətləndirilməli lazımdır. Sizin keçdiyiniz ömür yolunda bir masa olmalıdır, o masada oturmalısınız. Və ətrafda insanlar yığılmalıdır, sizi təqdir eləməlidir, sizə tərif deməlidir. Bəlkə də umacaqlar var, amma hər kəsin umacağı var. Burada istisnası olaraq kimsə təvəkkülkar eləyir ki, tərif xoşlamıram, tərif həm xoşlayır. İnsan evladı yaranışından təqdir olunmalı, tərifə, xoş sözə möhtacdır. Və onu biz belə gedirik, bu sərhədləri açmalıyıq. Elə Oktay Rzadan başladıq, Borçalı kökənli deyil. Gözəl bir tədbirimiz oldu, alındı dedik və sonra Abbas Abdullahdan başladıq. Sonra bir Teyman müəllim bizim hocamız, dəyərli bir ziyalımız, aydınımız belə-belə Borçalıda fəaliyyət göstərən marif mütəxəssisi olan 92 yaşlı binəmalı Kərəmlə başladı. Yəni bu proses davam edir və bu istiqlal məsələsində istiqlal bəyannaməsi yadımıza düşdü. Və o zamanki dönemdə mən əvvəl də qeyd elədiyim kimi, hamımız istiqlalçı idi, maraqlı oradadır ki, biri deputat statusu ilə istiqlalçı idi, biri xalq cəbhəsi o zamanki deputat istiqlalçı idi, biri partiyalar qurulmuşdu, istiqlalçılar idi, xalq, millət istiqlalçı idi. Biz hamımız bütöv bir orqanizm idik və hamımız hələmiz bir formada dava edirdik. Bu davanın birini də Azvan əlim edirdi. Hələdə bu tarix ki, 91-ci ildə müstəqil haqda konusiya aktının qurulma tarixi var, yaranma tarixi var, o ideyanın. Təbii ki, o xalqla bağlıdır, xalqla bağlıdır, xalqın istəyidir. Ümumi olaraq, yekunda etimad göstərdiyimiz, xalqın etimad göstərdiyi xalq vəkillərini, millət vəkillərini ixtiyarına buraxmışdıq. Onlar da bizim xalq olaraq iddialarımızı təmin elədilər. O davanın içərisində Acıba Məlli müstəqil haqda konusiya haqdının komissiyanın sədri idi və o dönəmi millət vəkilləri, hamımızı deyirəm, hamısı istiqlalçı millət vəkilləridir. Yəni bu yolu gedən, milləti yolu gedənlər. Bir tarix yazılıbdır, o tarixi də günləri ora sığınmışıq. Hələ ki bizim üzərimizdə kölgə həmən o istiqlal kölgəsidir, o bayraqdır, hamısı oradan qaynaqlanır. Böyükü gündə də ideallar olaraq formalaşdırdığımız Azərbaycanın demokratikləşməsi diktörlüyüdür. Bu idealların təməli də orada qoyulubdur. O meydanda yanan tongaların ətrafında qoyulubdur, millətin ruhundan süzülərək qoyulub. Acıba müəllimin burada müstəsna xidmətini mən məhz Məmməd Əmin Rəsulzadənin doğum günündə qeyd eləmək. Çağdaş zamanımızın istiqlal tarixinin yazılmasında əmək olan bir xocamızın, həm də 80 yaşlı bir xocamızın bir 80 illiyi olub. Amma sonra zəng edib ki, zəng edəndə belə bir şey var, təəccübləndir ki, bu nə məsələdir görəsən, hələ bilmir. Və biz deməli, əlimizi ora uzada bilərik. Daha region falan getdi, falan belə şeylər getdi, bu xatası var. Deyirlər ki, məsələn, daha yaxşı adamlar ola bilərdi. Ola bilərdi. Bizim yanaşma subyektiv, amma kifayət qədər də obyektiv yanaşmamız var. Biz deyirəm ki, Hacıva müəllimin istiqlala verdiyi dəyərləri müzakirə edirik. Məişətdə bir xatası ola bilər, hamı olduğu kimi. Onu ikinci dəfə müzakirə edəndə söz deyən yox. Amma bir-iki gündə qürurla bu 80 yaşlı cavan oğlan, mübarizə adamı, yenə meydanlardadır. Prinsiplər var. Heç kimin o bayrağın altına keçməyir. Öz sözü var, Hacı Məhəmmədin üstəsindən öz sözü var. Həqiqət bildiyi şeyi deyibdir. Heç kimin nüfuzu onu sıxa bilməyib. Bunu içimdə saxlayıb, öyə aparım deməyib. İfadə eləyibdir. Bəs halda ona görə pis olubdur. Bilə-bilə özünü pis eləyən adamlardan biridir və elə aydın bilə-bilə özünü pis eləməkdən qorxulmalıdır. Mən elə gəlir. 80 yaşı zarafat olmuşdur. Doğulun 80 yaşı. Doğulun 80 yaşı. Bu illəri 80 yaşı tam olur. Onu sonra bildik ha. Ama sonra bildik o da. Allah bizə yaxın ve bizim yani ışık sağlı, yani yubileyine düşündü. 80 yaşlı cavan oğlan. Cavan oğlan. Aparentlerimizi biraz səncidə bilərik ki, həm də budur. Və bizim simbolik olaraq təməl belədir. Adam əli danışacaq bundan sonra öz haqqında, yol haqqında, istiqlal bəyanlaması haqqında öz bildiyi kimi azaltdır, konspekt verilmir filan yəni. Amma bizim bir ödülümüz olur, o ödülü əvvəldən təqdim edəcəyik. Bu, Azman müəllimin deməli sağlığına heykələşən, bu heykələşdirək də, Beyrəmə xanım niyə sağlığına heykələşən olması? Siyahımızda sağ, qaçırmıyor. Qalın hərəkatında çox möhtəşəm cəhələrdə biri Beyrəmə Qazirdir. Təbii ki, bu zaman-zaman da biz siyasi baxışımızda da fərqli ola bilər, partiyalarımızda da fərqli ola bilər, amma biz cəmiyyətə onu gətirməyə məhz təhkim olur, məhkumdur. Fərqliliklər, indi bu illər fərqliliklər bizi ayrı daha çox, onu birləşdirici bir faktora çevirmək lazımdır. Fərqlilik gözəldir, amma o fərqlilər bir yerə yığanda daha möhtəşəm olur. Azərbaycan müəllim, bu bizim nə pastanındır, nə çürüyəndir, nə sınandır, nə filandır, bunu sizə veririk. Mən deyirəm ki, bunu qoruyacaqsınız, sonra da ən
çox istədiyiniz nərəmizə verəcəksə olur. Sən bunu saxla, hansı ki mən bir sıra şeyləri babalarımıza yanaşıq, mənə bizə etibar edirəm. İcazəniz bunu sizə təqdim edəyim. Deməli, burada söz veriləcək. Vəkili, professor, istiqlalçı millət vəkili, komissiyanın sədri. Azərbaycan müəllim Əzimova, dostum, qardaşım. Buyurun. Təşəkkür edirəm. Əzizlərim, hamınıza mən də təşəkkür edirəm ki, bu tədbirə zəhmət çəkib gəlmişsiniz, vaxt sərf edirsiniz. Amma bu tədbir Borçalı cəmiyyətinə xüsusi təşəkkür edirəm ki, indi hər halda məni hansısa bir cəmiyyət müəyyən xalq üçün az çox elədiyim xidmətlərə görə dəyərləndirmək təşəbbüsü göstərib. Sağ olun, var olun. Amma mənim üçün qiymətli bugünkü gün həm də odur ki, məhz Məmməd Əmin Rəsulzadənin, böyük mütəfəkkirimizin, böyük rəhbərimizin anadolan günü bu tədbir keçirilir. Hər kəs öz həyatında bu istiqlal amalına birdən-birə gəlməyir. O həyat onu gətirir. Mən deməliyəm, indiyəcən demədiyim bir-iki məqamı istəyirəm deyəm. Bunu mətbuatda və bəzi çıxışlarımda Məmməd Əmin Rəsulzadənin anadolan olan tədbirlərində, anadolmasına keçirilən tədbirlərində danışmışam onun haqqında. Amma o məqamları deməmişəm. Burada belə bir növ, bu da Allahın lütfidir ki, məhz bu gündə siz məni dəvət eləmişsiniz. Nədir bu məsələ? Həqiqətən mən əvvələn Əbülfəz bəyin rəhbərliyi ilə Allah rəhmət eləsin, o keçirən miting hərəkatı Azadlıq meydanında mən o vaxt kafedra müdürüydüm. Hər gün işə gələndə də əvvəl ora gedirdim, sonra işdən də çıxanda ora gedirdim, qəlbim onlarla idi. Bu sonralar baş verdi. Amma əvvəldən nə üçün ora gedirdim? Əvvəldən məndə bu istiqlalımıza məhəbbət yaradan əsas Məmməd Əmin Rəsulzadədir. Düzdür, kitablar oxumuşuq, müxtəlif əsərlər oxumuşuq, o ideyaları götürmüşük. Necə oldu bu? Deməli, mənim tədqiqatım 17-18-ci illər əsrumuş, namizədli dissertasiyam, 60-cı illərin əvvəlləri idi. Və o dövrdə yenicə açmışdılar o materialları. Amma hər kəsə vermirdilər. Kim o dövrlə məşğuldursa, ona xüsusi DOPS deyirdilər. Bıraxılış verirdilər ki, məsələn, o məxfi sənədlərlə tanış ola bilər. Çünki onun tədqiqatı o dövrə aid. Bu mənada mənə də bıraxılış vermişdilər ki, o dövrdəki materiallarla tanış ola bilim. Əslində, orada heç bir məxfilik də olmuyor. Sadəcə Sovet dövründə hər şeyi məxfilik qrifində saxlayırlar. Amma bu tamamilə məxfi dövrdür. Sadə məxfilik var idi. Arxivlərdə də elə əsas işlədiyim, xüsusilə Tiflisdə mən azı 5-6 il dalbadal aylarla işləmişəm. Bunlar öz yerində. Amma həm də akademiyanın elmi kitabxanasının mən orada bir məxfi şöbə var idi. O şöbədə də kitablarla, məxfi saxlanılan kitablarla tanış oldum. İlk dəfə orada mən Məmməd Əmin Rəsulzadənin əsərləri ilə və Mirzə Bala Məmmədzadənin 38-ci ildə orada saxlanan 38-ci il çapı idi. Çap olunan müsavatın tarixi haqqındakı əsəri ilə tanış oldum. Sonra mən bunu çox vətənpərvər, çox görkəmli alim idi. İnstitutun direktoru, tarix institutun direktoru. Onda mən tarix institutun aspirantı idim. Ona dedim, sonra o da tanış oldu. Bilmirdi, xəbəri yox idi ki, belə bir kitab sağlam. Ondan sonra o da deyib, akademiyanın bütün humanitar elmləri üzrə rəhbəri, akademik katibi İsmail Hüseynov var idi. O da bilib, o da sonra tanış oldu. Yəni, o kitabla tanış olmaq, onun əsərləri ilə tanış olmaq, Mirzə Balanın əsərləri ilə tanış olmaq mənə çox böyük qüvvət verir bu yaradcılıq işində.
Sonra mən o vaxtı Məmməd Əminin deməli mövqeyini, onun əsərlərini, onun çıxışlarını, mətbuatda gedən yazılarını oxumağa xüsusi həvəs göstərdim və bəzi yazıları xüsusilə, məsələn, 17-ci ilin mart-aprel aylarında xüsusilə çıxan onun Açıq Söz qəzetindəki yazılarını öyrəndim. Və o vaxtı mən hələ namizədli dissertasiyamda göstərmişdim ki, Məmməd Əmin fevral inqilabından sonra iki hakimiyyətli yaranan bir vaxtı hakimiyyətin gələcəkdə sovetlərə keçəcəyini hələ mart ayında demişdi. Müzakirədə gəldi dissertasiyamda dedilər, Rəşid Leylin aprel ayında bu məsələni qaldırıb, o aprel tezislərində ki, bütün hakimiyyət sovetlərə şüarını rahatdır. Məmməd Əmin bəyəm Leylindən daha çox bilirdi, ondan daha uzaq görəndi, dedim, mən faktı deyirəm sizə, bu budur, bu belə yazır. Açıq Söz qəzetindən start. Onu dissertasiyama saldım, sonra 71-ci ildə kitabım çıxdı orada da, tək onu yox, başqa şeylərdir. Yəni, Məmməd Əmindən aldığım ruh məni azadlıq, istiqlal idealları ilə qovuşmağa, o məsələyi dərindən dərk etmək imkan verdi. Bir də, burada bir söz deyirəm, bu Borçalı Cəmiyyətinin tədbiridir. Mən universiteti təzə qutarmışım 60-cı ildə. Bakı dövlət, o vaxt Azərbaycan dövlət universiteti, tarif olmuşum. Kirayə ev axtarırdım. Bir qadın gəldi ki, mənim bir aspirant var, olur. Bir nəfər də istəyirəm ki, onun olsun. Nəsə getdim, bir yerdə qaldı. Bu kimdir? Bu, Qardabanidə indi deyirik, keçmiş Qarayazı rayonunun. Qara Təhlə kəndindən, Allah rəhmət eləsin, çox görkəmli şəxsiyyət idi. Aspirant idi hələ o vaxt. Rəşid Məmmədov. Fəlsəfə institutunun aspiranti idi. Akademiyanın fəlsəfə aspirantı idi. Füzulinin fəlsəfi və etik görüşlərindən dissertasiya yazdı. Özü də deyirdi ki, mənə nəfərlə deyirdi ki, Azərbaycan müəllim, o Fuad Qasımzadə Füzulini başa düşmür. Başqa adamlar var, o sahada məşğuldular. Bunlar Füzulini dərk eləmirlər. Çox dərindən, gecə-gündüz işləyirdi bu. Rəşid Məmmədovun da, Cəmal, Allah onu da rəhmət eləsin, Mustafayev bir yerdə işləyirdilər fəlsəfə institutunda. Beləliklə, Rəşid vasitəsilə mən o vaxtı Cəmal müəllimlə də yaxın oldum. Çox bir yerdə oturdu, durdu və Cəmal müəllim də, sən demə, Nizaminin fəlsəfi və etik görüşləri haqqında Moskvada dissertasiya müdafiə eləyib. O da öz dissertasiyasında Məmməd Əmin Rəsulzadənin Azərbaycan şairi Nizami Gəncəvi kitabından məlumatlı idi. 50-ci illərdə çıxıb o kitab. O, Cəmal müəllim o barədə də mənə danışıb, bir yerdə müzakirə edirdi. Yəni, bizim üçümüzün bir yerdə tez-tez görüşürdük və Cəmal müəllimin də, Rəşid müəllimin də Hər ikisini Allah rəhmət eləsin. Onların da mənim Məmməd Əmini sevməkdə rolu böyük oldu. Bu, oradan gəlib. Ondan sonra o vaxtı mən deyim sizə ki, bütün Borçalıdan olan alimlər, ziyalılarım, demək olar ki, hamısı ilə mən tanışıydım, bəzilərinə laf yaxın dostluq edirdim. Bakı Üniversitetinin dekanı, kafedra müdürü olanın da adlarının hamısını çəksəm çətin olar. Hamısını birdən biri yaddan çıxar. Hamısı mənə tanıyırdı, Rəşid müəllimə, Cavan müəllimə görə. Bu, belə oldu. İndi, bu gün də siz tədbiri bugünə salmışsınız. Əlbəttə, mən o vaxtdan Məmməd Əmin Rəsulzadənin ideallarına çox özümü yaxın hesab eləmişəm. Və 80-ci illərin axırlarında Mərkəzi Komitədə Bu məsələni başlayırdı, maraqlanır ki, Məmməd Əmin Rəsulzadə həqiqətən necə bir şəxsiyyət olub? Mənim də o dövrünə məşğul olan adamlardan biri kimi tək məni yox, çox adamlardan məsləhət alırdılar. O Murad Aliyev Fazil var, mərkəzinin kasibi idi. Məndən də soruşdu, Azərbaycan müəllim, siz dəqiq deyin, bu necə adamdır? Dedim, o böyük mütəfəkkürdür, bu Azərbaycanın istiqlalının banisidir, o böyük şəxsiyyətdir və s. qəbul elədilər. O vaxtdan Məmməd Əminə hörmət yarandı və sonraki prosesdə də dediyim kimi meydan hərəkatı başlayanda mən qəlbim oradaydı. Deputat olan kimi getdim Xalq Cəbhəsinin binasına,
dedim ki, orada rəhmətli Əbülfəz bəy orada idi, İsa bəy orada idi. Sonra o hədi. Hukukşünas. Qulam Hüseyin? Yox. Fuad ağa idi. Fuad ağa. Yox, yaxşı, Fuad. Kim o yaxın? Fuad cəfəçi olub bə ya. Gözlərinizdə Fuad ağa idi. Çox provokator. Baş Tamirla. Tamirla. Cəfənin o dirilərindən idi. Oturdular. Onlarla görüşdüm. Fənat bəy yoxdur, doğrudur. Fənat bəy. Fənat bəyi görməmişim. Mən gördüyüm adamlarla. Onlarla görüşdüm. Dedim ki, mən də sizlə olacağım. Deputat olan kimi. Bunlar da doğrudan çox xoş oldu olaraq ki, mən indi o vaxtı elə elmlər doktoru profesordum. Azərbaycandan da, həm də ittifaq miyasında açıq tanınırdım tarixçi kimi mən. Bütün beynəlxalq təşkilatlarda Zavqaziyanın adından məni buraxırdılar. Plenar iclasda mən çıxış eləyirdim, məruzələr eləyirdim. Elə yeri gələndə deyim, elə ona görə idi ki, mənim doktorluq müdafiə edəndə, 81-ci ildə mənim birinci apenantim SSR-nin ən böyük tarixçisi, iki dəfə Stalin mükafatı laureatı, Lenin mükafatı laureatı, sosialist əmək qəhrəmanı, akademik Minç. İlk dəfə Azərbaycana gəldim, mənə 86 yaşında gəldim, mənə apanetdə elədi. Və orada da dedi, nə üçün gəlmişəm? Yəni, o ideyalar, yeri gələndiyim bir dəfə kişinin yolda o, müzakirə olunurdu, indi yeni təfəkkürlə yanaşmaq tariximizə. Orada mən müsavatın haqqında danışdım ki, bəs müsavat partiyası haqqında deyirlər ki, burca mülkədar partiyasıdır, belə deyilədir. Bunlar düz deyil. Müsavat, məsələn, Müəssislər Məclisi deyirlər də o vaxt. Müəssislər Məclisi seçkilərində ən çox səs almışdı. Əhalinin böyük əksəriyyətinin səsi almışdı və s. Çıxışımda demişəm. Allah rəhmət eləsin, o da gözəl insan idi. Akademik, Əli Söhbət, Sumbatçı. O da oradaydı. O da 37-ci ildə həbs olunanlardandı. Bu millətçilikdə təfsirləri həbs olunmuşdu. İndi onun qorxusu qalmışdı onda. Nədirsə, o Rus alimləri də dedi ki, bu məsələlərə, yəni müsavata münasibət yenidən baxmaq lazımdır. Bunu dərindən örgənmək lazımdır. Onlar da o fikri dedi, amma Sumbasada durdu, çıxış elədi ki, yox, biz ona qarşı mübarizəni, müsavata qarşı mübarizəni dərindən örgənməli, onun fəaliyyətini yox. O da belə də olub. Həyatda da, bilirsiniz, zamanət çətin dövr idi. Amma mən bunları nə işləyirəm ki, yəni mən birdən-birə gəlməmişəm bu ideyalara. İndi gəldi 91-ci ildə. 7 Martda SSR-nin saxlanması ilə bağlı Azərbaycanda referendum məsələsi müzakirə olunur Ali Sovetdə. Onda da cəmi biz, mən də dem bloka üzv olmuşdum. Cəmi burada bir 15-20 nəfərdə əvvəl. Biz çox sərt bunun əleyhinə çıxışlar elədik. Təsəvvürün 350 deputat idi. Amma o demblokun üzvü də az idi sayıcə, amma cəsarət sahibi idi hamısı. İndi burada otururlar. Sürəddin bəy, başqaları da indi bir iki nəfər idi. İsa bəy xəstədir, yoxsa gələrdi. Orada çox cəsarətli çıxışlar olunurdu. Hətta Mütəllib o bir dəfə axırda çıxış elədi ki, xahiş edirəm, gəlin, buna səs verin, biz burada istəyirin saxlanması ilə bağlı referendum keçirək. Amma biz o xahiş elindən sonra biz o 4 dənə ki mikrofon var idi, yerdə qoyulmuşdu aşağıda. Tutduq onları, yenə əleyhinə danışdıq ki, olmaz. Bu bizim Azərbaycanın müstəqilliyinə imkan vermir və biz müstəqil dövlət qurmaq və s. Bu tələblərlə çıxırıq. Səs vermədə də gəldi cəmi bizim talım 20 nəfər blok üzvü var isə bir 23 nəfər də bizə qoşuldu görkəmli ziyalılar. Görkəmli ziyalılar həqiqətən. Məsələn, İsmail Şıxlı, Məmməd Xələfov var, Bakı Universitetinin hüquq tələbəsinin dekanı idi, professordur. O, Bayram Bayramov, Vahid Əhmədov, İxtiyar Şirin, başqa belə adamlar. Və o demokdan hamısını saymıram, onları bilirsiniz. Səs verdilər müstəqilliyimizə. SSR-nin saxlanması ilə bağlı referendumun əleyhinə səs verdilər.
Burada ilk dəfə göründü ki, kimlər əsl istiqlal tərəfdarıdır. Sonra proses davam elədi. Yəni referendum keçirdilər, güya ki, xalqın əksəriyyəti razı desteni saxlanmasına. Biz yenə də bundan razılaşmadıq, mübarizə getdi və nəhayət oktyabr ayının əvvəllərində Ali Sovet məcbur oldu ki, daha doğrusu o vaxt hər şey mütəllib o həll edirdi. Onun qorxalığı üzündən, Rusiyadan asıllığı üzündən bizim bu istiqlal konstitusiya aktı da biraz nisbətən gec qəbul olunub. Oktyabrın 18-i baxın. Halbuki biz ondan əvvəl çox qətiyyətlə bu mübarizəni aparırdı. Bir də ki, bizim mübarizəmiz də nəyə əsaslanırdı? Bizim mübarizəmiz Əbülfəzl bəy başda olmalı xalq hərəkatına, xalq cəbhəsinin apardığı işə, xalqın tələblərinə istinad edirdi və oradan alırdı o gücü, qüvvəni. İçəridə də biz bu işi qətiyyətlə aparırdıq. Məcbur oldular. Bir dəfə avqustun 30-da düzdür, Azərbaycanın müstəqilliyinin bərpası haqqında bir bəyannamə qəbul olundu. O da əslində orada bir ciddi bir müstəqilliyə təminat verən bir şey yox idi. Mən o barədə çıxış eləmişəm. Onu indi vaxtım olmur, qoyacağam YouTube-a. O məndə var. Mən demişəm ki, burada lazımı tələblər yoxdur. Burada müstəqilliyi təmin eləyəcək tələblər, maddələr, müddəalar yoxdur. Və s. və s. Ona görə biz daha mükəmməl sənəd qəbul eləməliyik. Bizim başqa dostlarımız da, o istiqlalçı deputatlar da, o 7 martdan o 43 nəfər istiqlalçı deputat aldı cəmiyyətdə. İndi mən deyəndə onları nəzərdə tuturam. Sonrakılar da gəldi, 18-də səs verdi. Onlar da mən, necə deyərlər, hamısına bu xidməti olan insanlar isə bilirəm. Onları da kənara qoymaq olmaz. Amma əsl istiqlalçılar o 43 adamlar idi, 43 nəfər idi. İndi gəldi, məcbur oldular, biz razılaşmadı o bəyannamayla. Dedik ki, biz və mükəmməl bizim istiqlalımıza, müstəqil dövlət quruculuğumuza təminat yarada bilən maddə və müddəalarla özündə əks etdirən bir mühüm, mükəmməl sənəd lazımdır. Məcbur oldular, nəhayət Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında Konstitusiya aktı adlı bir layihəni əvvəl o vaxtı katibli deyirdi. Katibliyi də hazırlamışdılar, verdilər müzakirəyə. Müzakirədə biz baxdıq ki, burada yenə də o hakimiyyət bizim istədiyimiz məqamları, yəni müstəqilliyə təminat verən məqamları maddə, müddəa şəklində orada əks etdirməyib. Ona görə qəti əleyhinə çıxdıq və bunu rədd elədi. Bizlə başqa ilə bütün Ali Sovetin əksəriyyəti bunu rədd elədi. Sonra bunlar məcbur oldu, təzə komissiya yaratdılar. Komissiyanın üzvlərindən biri də mən seçilmişdim. Biraz sonra keçəndən sonra istəyirəm bunları biləsiniz. O vaxt Ali Sovetin sədrinin birinci mavini Ziyad Səmədzadə. Ziyad Səmədzadə gəldi mənlə görüşdü, dedi, acaba məlim, Ali Sovetin rəhsət heyəti qərara gəldi ki, komissiya sədri siz eləyəsiniz, qərar verin. Amma bəzi şərtlərimiz var. Dedim, nə şərt? Dedim, bilirsən, o meydanda, mitinglərdə, sonra burada sizin demblokdan olan deputatlar deyir ki, Azərbaycan 11-ci ordu işgal eləyib, əsgəri imperiya olub, Azərbaycan xalqının sərvətlərini talayıb, Azərbaycan xalqını əsarətdə saxlayıb, lan, lan. Belə şeylər olmamalıdır burada. Deyir mənə. Dedim, mən sən nə danışsan? Əgər mən sədr olacaqsa, mən bunların hamısını yazacaqam, daha o mitinglərə, burada çıxışlara ehtiyac qalmayacaq. Bunlar hamısı öz əksini bu sənəddə tapacaq. Güldü, dedi, o siz ağıllı adamsınız, professorsunuz, mən bilirəm, siz bunu eləməzsiniz. Dedim, xeyr, ağıllı olduğuma görə mən elə də yazacaqam. Dəqiq deyirəm, dəqiq bu söhbət olur. Gördü ki, mən bəşk dayanmışam. Dedi, daha indi biz qərar. Hə, dedim, gedin, onda özlə başqa sədr tapın. Mən başqa cürə yazamıram. Dedi, daha biz qərarımızı dəyişəlməriyik. Siz sədirsiz, qalanını indi özünüz bilirsiniz. Hər halda bizim dediklərimizi nəzərə alarsınız. Dedim, almayacaqam. Mən nə lazımdır, onu eləyəcəyəm. Bu getdi. Biz oturduq, işlədik. Orada həqiqətən bizim işləyəndə aldığımız o deməli ilham aldığımız ideyalar
həm azadlıq hərəkatından gəlir, Məhəmməd Əminlə gəlir, həm də bizim Denblokda müzakirələr edirdi, tez-tez yığışırdıq, oradan gəlir. Amma həqiqətən, mən onu deməliyəm, mən heç deməmişəm bu barədə. Sonra görürəm ki, kimlərsə öz adına çıxmaq istəyir nəsə, özünün kiçik bir rolunu yüksəklərə qaldırıb, özünü təqdim eləmək istəyir. Güya işçi qrupu olub, onun üzvü olub, qəti elə şey olmuyor. Yalan. Nəysə, özlərinin xidmətini güya qaldırmaq istəyirlər. Mən də dillənmirəm, susuram, bunlar da bundan su istifadə edir. Axırı bir dəfə dedim, sağ olsun bir dəfə Profesör Qulu Məhərəmli, Qulu Məhərəmli də məndən bir müsahibə götürüb. Birinci dəfə, bax bu qardaşım, deməli, məndən müsahibə götürüb, 13, kanal 13-də. Orada məcbur oldum, dedim. Belə olmaz, hər kəsin haqqı nədir odur? Mən heç kəsin həyatda, mən çox adamlara elimdə də, mənim dissertantlarım olub, hətta doktorluq işlərinə rəhbər eləmişəm və s. Heç birinin yazdığı əsərə öz adımı qoymamışam. Halbuki, burada rəhbərlərin çoxu onun yazdığına öz imzasını da qoyur, iki addan gedir. Bura çağır ki, mənim bu qədər əsərim üçün. Mən ömrümdə onu eləmədim. Ehtiyacım yoxdur. Və yaxud ki, rəy yazırlar, məsələn, apanensa. Rəy də dissertanta yazdırıb, gətiriblər. Heç vaxt ona imkan verməmişəm, özüm yazmışam. Rəylərdə. Yəni, mən başqasının əməyindən istifadə eləməyi qəbul eləməmişəm. Haqqını danmağı qəbul eləməmişəm. Ona görə bu məsələdə də gördüm ki, mənim haqqımı danırlar. Amma bunlar özlərini nəsə belə başqa cürə təqdim edirlər. Ona görə sözümü dedim. Və burada da sizə deyirəm. O, dedim. O, onun əsəri, onun yazanda mən dostlarımızın və oradan gələn, Məhəmməd Əminlə gələn cəhbə hərəkatından gələn ideyaları əsas götürmüşəm. Amma o vaxtı da mənim deyilmələr doktor, profesordum, mənim çoxlu əsərlərim vardı, mən bilirdim nə lazımdır yazmaq. Özəm, mən siyasi elmlər üzrə, elmlər doktor, profesor. Ona görə oturdum, nə lazımdır, onları yazdım. Və onu deyim ki, əvvəldən yazılan o cadda, katibliyin mətnindən də orada əsasən konstitusiyada olan bəzi məsələn əmlak məsələləridir, sonra vətəndaşlıq məsələsi belə şeylər var idi. Onları oradan istifadə eləmişəm. Amma o şeylər ki, siyasi tələblərdir. Azərbaycanın müstəqilliyini hüquqi cəhətdən təmin edən məsələlər də onları özüm yazdım. Onun girişini yazdım. Onların əvvəlki layihəsində giriş də yox idi. Heç nə yox idi. Vəhşi çox zəif bir şey idi. O mütəllib elə istəyirdi. Yazdım və 17-si son 2 günü də canlı yayınla verdilər. Düzdür, səhər başqa məsələlərə baxırdı, mübahisə olurdu, hətta bəzən təhqiqlərə keçirdi. O bizim demblokla o biri tərəf. Amma bu məsələnin müzakirəsi nisbətən sakit keçib. 17-18-i o 2 gündə canlı yayınla verildiğini öyrə mən evdə tapışırdım ki, onu yazın. Yazdılar. İndi orada mən müəyyən, demək olar ki, 90%-də bəzi mənasız çıxışlar da olur, onları çıxartdım. Çünki çox olandır adamlar baxarmıyır. Qoymuşam YouTube-a. Mənim adımı, familiyamı yazsız YouTube-də ona baxa bilərsiniz ki, proses necə getdi, necə müzakirə oldu. Və burada oturan, burada oturanlarda, onun müzakirəsində Tofiq Qasımov çox fəal iştirak edib. Süleydin bəy çox fəal iştirak edib, həqiqətən. İsa bəy fəal iştirak edib və bəzi başqaları. Amma indi həqiqət budur ki, mən orada da danışıram, deyirəm ki, komissiya belə hesab edir, komissiya belə qərara gəldik, bu məsələ belə olsun. Əslində, komissiyaya gələn də yox idi. Hamısı qalmışdı mənim üstümdə. Mən yazırdım, amma deyərmirdim ki, mən belə hesab edirəm. Onu videoda görəcəksiniz. Mən deyirdim, komissiya adından danışıb, komissiya hesab edir ki, bu belə olmalıdır. Hətta bir dəfə gördüm ki, bunlar bəzi məqamları çəkinirlər, komissiya əksəriyyəti. Dedim ki, bu Ali Sovetin rəhbərliyi də elə o fikirdədir deyəndə, Allah rəhmət Elmirə xanım dedi, yox, Ali Sovet, deputatlar bunu həll eləsin, bizi qatma ona. Dedim ki, deyirəm ki, yəni bunlar bilsin ki, siz də əleyhinə döyürsünüz, də sizin xeyrinizə deyirəm. Elə çətin dövrüdür.
Bu müzakirə çox kəskin keçdi. Özü də indi bəzilər deyir ki, burada oxunub. Bəli, bu konstitusiya qanunu olduğuna görə belədir qayda ki, maddə-maddə oxunmalıdır, maddə-maddə müzakirə olunmalıdır, maddə-maddə səsə qoyulmalıdır. Bu prosesin hamısını mən təqdim elədim, mən adamları inandırdım, suallara cavab vermişəm. O videoda görərsiniz bunları. Çox çətin proses idi və nəhayət, əvvəl bir-iki maddəyə olub ki, etiraz eləyən bir tərəf qalan, amma axırda yekun bütövlükdə səsə qoyulanda 258 adamın hamısı səs verdi. İndi mən oradan da 92 nəfər gəlməyib. Gəlmədilər. Nə üçün? Çünki SDR-nin dağılacağına inanmırdılar. Və bu bilirdilər ki, bu sənəd qəbul olunacaq. Bunlar orada iştirak eləməkdən yayındılar. Bəziləri də hətta prosesdə gedirdilər, foyədə qalırdılar ki, kvorum alınmaz. Çünki bu konstitusiya qanunu gərək 3-də 2 səslə qəbul olunan. Orada bizimkilər İsə bəy bir yaxşı təklif verdi, dedi ki, bu advaat səsə qoyulsun. Əvvəl advaat səs məsələsi yox idi. Və advaat səsə qoyandan sonra onlar məcbur oldular, foyədən çağırdıq ki, gəlin səs verilmədə iştirak edin. Və bu tarixdir. Siz əgər burada iştirak eləməzsiniz və yaxud ki, yayınsız və yaxud əleyhinə səs verirsiniz, tarix qarşısında, xalq qarşısında cavab verəcəksiniz. Çəkindilər 258 nəfər ki, var idi iclasda, hamısı axırda səs verdi. Və hamısı durdu ayağa, bunu belə böyük şadyanalıqla qarşıladı. Bəzilərinin gözündə sevinc yaşı var idi, həqiqətən. Böyük bir iş oldu. İqtidar da sevindi, müxalifət də sevindi, bütün xalq sevindi ki, Azərbaycan nəhayət özünün istiqlal aktını, bu aktdır. Bu əslində bizim ilk konstitusiyamızdır, kiçik həcmdə. Çünki orada da yazılıb ki, bu konstitusiya aktı Azərbaycanın siyasi və iqtisadi əsaslarını özündə əks etdirir. Bu var və baxın, konstitusiya aktının axırında 32-ci maddə, 32 maddədir. Axırda yazılır ki, gələcək konstitusiya bu aktın prinsipləri əsasında hazırlanmalıdır. 95-ci ildə qəbul olunan konstitusiyada açın, baxın, girişində yazılıb ki, bu konstitusiya dövlət müstəqilliyi konstitusiya aktının prinsiplərini əsas tutaraq referendum yolu ilə xalq tərəfindən qəbul edilir. Olub, amma mən sizə deyim ki, bəzi bu konstitusiya aktında olan çox prinsipal məsələləri konstitusiya aktında dəyişiblər. Dəyişiblər. Nədir məsələn? Birini istəmirəm çox vaxt alam, biri çox vacib məsələdir. Məsələn, burada 10-cu maddədə deyəsən, burada deyilir ki, daxili məsələlərdə hər şey hüquqla həll olur. Xarici məsələlərinə və Azərbaycanın suverenliyinə məhdudiyyət qoyan hər hansı bir xarici müqavilələrdə söz ümumxalq səs verməsi yolu ilə, yəni referendum yolu ilə həll edilməlidir. Ancaq, çünki Azərbaycanın suverenliyi məhdudlaşır həmin müqavilədə. Ancaq xalq deyə bilər, buna icazə verə bilər ki, məhdudlaşa bilər ya yox. Məsələn, bunu əgər biz tətbiq eləsək, Dağlıq Qarabağa indi bizim bəzi rəhbərlər deyir ki, rejimin rəhbərləri deyir ki, dünyada ən yüksək status verir. Sənin ixtiyarın yoxdur. Nə prezidentin, nə hökumətin, nə parlamentin ixtiyarı yoxdur ki, Dağlıq Qarabağa hər hansı status versin. Konstitusiya aktı onu rədd edir. Amma konstitusiyada onu dəyişiblər, yazıblar Azərbaycan tərəfinin razılıq verdiyi. Orada yazılıb ki, xalqın azad surətdə səs verməsi yolu ilə razılıq verdiyi. Bunlar da edir Azərbaycan tərəfi. Xalqı tərəflə. Tərəf kimdir? Tərəf də prezidentdir, hökumətdir, parlamentdir. Bu tamamilə səhvdir. Konstitusiya aktı da referendum yolu ilə qəbul olunub. 29 dekabrda ki, qəbul olundu. Ona görə konstitusiya aktı konstitusiyadan heç də geri döyür. Bəlkə də biraz irəlidir, çünki o əvvəl qəbul olunub. Və onun əsasında da konstitusiya hazırlanıb. Bunu da qeyd olunub orada. Ona görə konstitusiya aktında bir çox gözəl müddələr, maddələr var. Və bu günlərdə də bizim dostlarımızdan biri dedi ki, bu bizim konstitusiya aktı bütün postsovet ölkələrində yaranan
yazılan bəyannamələrdən, aqlardan ən mükəmməlidir. Həqiqətən elədir. İndi burada mən yenə deyirəm, burada mənim zəhmətim çox oldu. Amma Tofiq Qasımovun zəhməti olub, Tofiq Qasımov da bu aktın hazırlanmasında iştirak edib, onun mərifələn biridir. Etibar Məmmədovla Fuad Ağayev bir dənə özləri ayrıca bir layihə hazırlamışdılar. Adları da fərqli idi, onların maddələri də az idi. Özü də mən açıq deyim, edəməmişəm. Amma çox şey üstümür bir, adım var. Hə? Güblə günü, heç çox şey üstümür mi? Yox, vururam, vururam. Vırmayanda bataqlıq yaranır. Qayınlan istifadə edilir. O, onların hazırladığında çoxlu qarmaqarışıq şeylər var. Cəmi 15 maddə, adını da qoymuşlar, kanunsuza qanunu və s. Mənim xəbərim olmayıb onların olsa. O da haçan, onların bir qəzet çıxıb, deməli, onların, o da sıfırla qadıdır, heç yerdə yoxdur o. Ki, Millət qəzetinin sıfır qadı, nömrəsi. Ayın 16-sında oktyabrın o çıxıb, səhər 17-sində bu, paylayıblar bunu deputatlara. Mən görmüşəm. 17-sində bəzi deputatlar dedi ki, belə bir layihə var və bununla istifadə olunmalıdır. 17-si iclasdan sonra Fuad Ağayev gəlib mənim yanıma. Mənim də etibar bəyə böyük hörmətim olur. Belə cəmiyyətdə o vaxt onun hörməti çox yüksəkdir. Mənim də hörmətim çox yüksəkdir. Gəldi, Fuad Ağayev gəldi yanıma. Qəbul elədim hörmətlə. Bir yerdə baxdıq, onların layihəsindən iki maddəni. Biri həqiqətən vacib bir məsələ idi. İkincini də bunların xətirinə deyirəm, yaxşı, bunu da götürürəm. Bizdə var idi o məsələ. Onu özümüzkini çıxartdım, bununki saldım. İki maddəni ki, razı qalsınlar. Bunu elədim. O videoda da var, deyirəm ki, iki maddə əlavə olunur. 18-də deyirəm ki. 17-si axşam gəlib yanıma. 18-də mən, özü də o gələndə yanıma, deməli, vaxt yoxdur deyə, onların kağızından, qayçı ilə kəsmişəm, yapışdırmışam mənim hazırladığım bu aktın kəsib, kleyləmişəm bu mənim hazırladığıma. Ki şey olsun da, müəyyən o müvafiq yerə kleylədim. Şəhəri də gəldim, bunu mərzə elədim və orada da o iki maddənin də qəbul olunmasına nail olduq, keçirdik. Onların, ona görə də Etibar Məmmədov aktın müəlliflərindən biridir. Fuad Ağayev isə onların özlərinin hazırladığı layihənin müəlliflərindən biri. Deputat olmadığına görə onun konstitusiya aktının müəllifi olmaq hüququ yoxdur. O qayda var, dünyanın praktikası var, hüquq var. Deputat kimi qanunverici təşəbbüslə çıxış eləməyən, hər hansı bir maddə irəli sürüb onun qəbuluna nail olmayan bir adam belə bir sənədin müəllifi ola bilməz. Bu gülüncdür. Təəssüf ki, Etibar bəy, hara gəlir, orada deyir ki, Fuad da konstitusiya aktının müəllifidir. Bu necə müəllif ola bilər? Sən deputat idin, təklif verdin, mən də sənə hörmət elədim, iki maddəni saldım və orada qəbul olmasına nail oldum. Bu da sizə köməyim oldu. İndi mənə təşəkkürlərini istəmirəm. Amma özlərinin fəaliyyətini şişirtməsi, mənim zəhmətimi isə necə deyilə kölgədə qoymaq, bu yaxşı hal deyil. Bunlar da mən yeri gələndə deməliyim. Sonra indi bu müstəqilliklə bağlı, ancaq mən bir kəlmədə bir məsələni deyim. Həyatımda önəmli hesab elədiyim məsələlərdən biri də o müstəqillik ilinin ilk günündən mən Lənkəran Dövlət Universitetinin qurulması məsələsi ilə məşğul oldum. O vaxtı bəziləri özəl universitet yaratdı, şimdi də milyonerdilər, bəziləri deputatdı və s. Mən isə dedim ki, xeyr, cəmaat o vaxtı həqiqətən çox vəziyyət ağır idi, iqtisadi vəziyyət çətin idi. Dedim, yox, cəmaatın vəziyyəti ağırdı, mən dövlət universitet. Dövlət universitet yaratmaq çətin idi. Nazirlər kabinetindən xahiş edəm, dedilər ki, pul yox, man yox. Nəysə, nail oldum. Universitetin açılması haqqında qərar aldım. Sonra onu Azərbaycanda mən deyim, bilin, heç vaxt deməmişəm. Azərbaycanda yeganə universitet idi ki, orada rüşvət yox idi. Nə mən bir adamdan, prorektor özəm qoyurdum, nazirliyin nomenklaturasıdır, amma özüm götürürdüm işə,
sənədlərin göndərilmiş ki, mən əmrini vermişəm, siz də verin. Hətta etiraz edib, dedim ki, özünüz biliriz. Mən onsuz da bunu işlədirəm. Məcbur olublar, əmrin verib hazırlıydı. Yerindən bir qəpiyə almadım. Amma müəllimlər də, məsələn, xalq tərəfatında örgəşiblər, onlar. Tapşırmışam ki, belə şey eləyən kim olsa qovacaq. Qovmuşam da neçə adamı. Amma o adamları Bakı Üniversitetinin ən görkəmli alimlərini, kafedralarını dəvət edirdim. Mirzə Bağırov oldu, deyə mi oradayız? Mirzə Bağırov məndən sonra olub. Mən yaratmışam universiteti. Mirzə Bağırov gəldi, oranı məhv elədi. Onu biləsiniz. Onu deyirələr. Özündən... Məndən sonra o başqadır. Mənim vaxtımda bir müəllim tələbədən rüşvət alamıyordu. Ona görə də birinci buraxılış elədik. Müdafiə hüquqı aldım, müdafiə keçirtdik. Azad, Allah rəhmət eləsin onu da, Azad Mirzizadə, Ali Atistət Komissiyasının sədri bir dəstə akademiklə o rəyasət heyətinin üzvlərini gətirdi, müdafiədə iştirak elədi, qulaq astı. Sonra il yarımda artırdı bizim müdafiə hüququnu. O da çox bəyənmişdi. Və eyni zamanda partiya yaratdım, talış separatizminə qarşı, o talış Muğan Respublikasına qarşı mübarizə apardım. Bax, bütün bu fəaliyyətimi Rusiya, İran kəşfiyyatı və sonra yaranan o mövcud hakimiyyət gördülər ki, mənim nüfuzum çox böyükdür. Mən imkan vermirəm separatizmə, nəfəslərini kəsirəm, birini də işə götürmürəm. Ən yüksək səviyyədə mənə xahiş ediblər, qoymamışam, deyəm, tanıyıram bu separatçıdır. Ona görə də plan qurdular, məni tam qanunsuz Lidiya xanımı, Lidiya Rəsulova, Allah onu da rəhmət etsin, çox təmiz insanı, yeganə nazir olub ki, onun kimi təmiz nazir olmayıb Azərbaycan. Onu məcbur elədilər ki, bunun əmrini ver, güya icra başçısı ilə yola getmir ki, məni kənarlaşdırsınlar. O da davaya çıxıb Heydər Əliyevin yanında filan. Görüb ki, mümkün deyil, gəldi mənim əmrini verib, heç bir əsas yoxdur. Özə mənim onda hələ toxunulmazlıq hüququm var idi deputat olaraq. Bunu elədilər, Lidiya xanımın qeyrətinə baxın. Bu tarixdir, bilin. Lidiya Rəsulova mənim əmrimi verdi, çünki Heydər Əliyev onu məcbur elədi. Orada götürdü, öz ərizəsini qoydu, nazir vəzifəsinə getdi. Mənim çıxmağımdan onun nazir vəzifəsinə getməyi arasında bir ay çəkmədi. Getdi. Çünki dözmədi bu haqsızlığa. Bu olub. Ancaq mən sizə deyim, mən peşman olmamışam. Mənə qarşı repressiya, sonra mənə Bakı Üniversitetində dəstə yük ayrılmışdı, hər şey hazır idi. Dekan da kafedrimdə qol çəkmişdi, hər şey hazır. Əmrimi gələndə o Misir Mərdanov vermədi. Yenə də xarici kəşfiyyat və o rejim. Məni istəmədi. Çünki nə bileyim, nədir? Məhməd Əmin də istəmirlər, narad olmuş. Hə. Yəni, söhbət oydu ki, ondan sonra mənə işlə vermədilər, filan deyilmədilər. Amma mən bunların üçün deyirəm, bütün bunlara baxmayaraq, o repressiyalara, nəyə, mən heç vaxtı həyatımdan peşman deyirəm. Tutduğum mövqədən peşman olmamışam. Həmişə demişəm ki, mən bu həyatı yaşadığıma görə qürur duyuram. Ləyaqətlə, şərəflə yaşamalı hər şeydən üstünə sarılır. Nə vəzifə, nə pul mənə heç vaxt düşündürmür. Bir gün də düşündürmür. Mən bir gün də indi partiya sədriyəm, bir dənə məktub yazsam ki, talım ki, mən də sizi dəstəkləyirəm filan, ən azı deputat eləyərlər. Mənə lazım deyil o. Mənə xalqımın məhəbbəti var. Bax, indi Facebookda hərdən bizim o mənim birinci buraxılışı eləyə bildim. İndi onlar hamısı savadlıdır. Çox savadlıdır. Alimlər var içində nə qədər. Çünki onlar rüşvət olmayan bir şəraitdə gözəl təhsil aldılar. İndi Respublikamızın qabağcı hamısı ziyalılarıdır. Mən bununla fəxr edirəm. Onlar da mənə həmişə o ad günümdə, bayramlarda mənə yüksək qiymət verirlər. Və sizin kimi ziyalılarını, bir borçalı cəmiyyəti sağ olsun ki, məni bu tədbirə dəvət edib və belə bir yüksək bir mükafat mənə verib. Bu mənə hər şeydən alidir. Bu korrupsiyonel rejimin, kleptokratiya hakimiyyətinin mənə verə biləcəyi ən yüksək ordenlə mən bu mükafatı üstün bilirəm.